Mehribanıyam, bağ eşkiyem, ey müəttər su səni. Mehribanıyam, bağ eşkiyem, ey müəttər su səni. Qoymayıb süyən gizlican, hər bülbülüyə bədxu səni. Rəhmidir səyyadına, gəl qoynuma, gəl öpüm, gəl oxşayım, ey nazənin ahu səni. Yıxdı bir kəmal abru səni Thank you.
yaman hicran, seninle bağlayıp ben əhdimiran. Dedim qismətimiz olmasın hicran, dış bir quş olsa da görəsən diran. Uçar mı söyle senden uzaklara, uçar mı söyle, sensiz ne zevkli var bağır baharına. Açan çiçeklerin uçan kuşlarına, sensiz cennet olsa kainatlarına. Hiç benim ruhumu oxşar mı söyle, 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 hiç benim ruhumu oxşar mı söyle. Çox sağ ol, çox təşəkkür edirəm Firuz müəllim, xoş gəlmişsiniz. Salam xoş gördük dəyərli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Gecənin sehrində xoş gördük sizləri. Dəyərli tamaşaçılar, yenə də mən bir-birindən dəyərli, bir-birindən rəngarək gözəl qonaqlarımı, sizin kimi dəyərli tamaşaçıların düz evlərinə, hər bir evə qonaq gətirmişəm. İstəkli tamaşaçılar, bugünkü qonaqlarımı sizlərə təqdim edirəm. Gözəl səsi ilə, o bülbülün cəhcəh səsi ilə hamınızın qəlbinə yol tapan, qəlbinizin o sarı sivinə toxunan sevimli, hamımızın əzizi əməkdar artist Firuz Səxavət. Xoş gəlmişsiniz Firuz müəllim. Və onu da deyim ki, bugünkü mənim digər qonağım əlbəttə sizin üçün çox maraqlıdır. Hamımız üçün çox maraqlıdır. Mən uzun illər tanıdığım, çox sevdiyim, dəyər verdiyim mənim gözəl qardaşım, dostum, vaxtı ilə zamanında çeyin-çeyinə çalışdığım və ondan dərs aldığımız qonağımız, tanınmış jurnalist, şair, Azərbaycan Yazıçılar Birliyi və Azərbaycan Jurnalistlər Birliyinin üzvü, Rusiya Federasiyası Elm və Təhsil Nazirinin fəxri doktoru Mübariz Süleymanlıdır. Mübariz müəllim, siz də xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Uzun illərdir mən sizi də görmürdüm və bugün mən Kəmalə xanıma təşəkkür elədim ki, onun vasitəsilə mən sizi bugün canlı gördüm uzun illərdən sonra. Və onu da deyim ki, Mübariz müəllimlə biz xəbərlərdə işləyirdi Mübariz müəllim. Elə mənim Azərbaycan televiziya və radiosunda, radioda elə orada mənim ilk fəaliyyətimin demək olar ki, başlanğıcda böyük rolu olan Mübariz müəllim Süleymanlı olub. Radioda işləməyim üçün böyük mənə həqiqətən dayaq olub, dəstək olub, kömək olub. Və o gündən, özdə səhv eləmirəmsə, sizin ananızın adı Dirşad idi. Bəli, ananın həmşə adı mənə ana deyirdi. Çünki mən onun anasının adını daşıyırdım. Bəli. Bir daha dəyərli qonaqlar, xoş gəlmişsiniz. Necəsiniz? Nə var, nə yox? Yazın ilk gəlişində mən hər birinizə sağma solma baxıram ki, hər birinizin cöhrəsindən doğrudan da sevinç yağır. Üzünüzdən, gözünüzdən həmişə də bu sevinç əskik olmasın. Təşəkkür edirəm Dirşad xanım. Tamaşaçıları da salamlayıram. Bugün Azərbaycanı dünyaya səpələnən 60 milyonluq Azərbaycan xalqını salamlayıram. Azərbaycan sözünü, Azərbaycan ziyalılarını, sözə hörmətlə yanaşan insanları salamlayıram. Sizin verilişinizə mübarək olsun deyirəm, çünki birinci dəfədə iştirak edirəm. Bu il Azərbaycan xalqı üçün, Azərbaycan dövləti üçün çox önəmli illərdən biridir. Hamınıza məlumdur ki, bu il Azərbaycanda Nəsim ili elan olunmuşdur. Yəni söz ili, saz ili, Azərbaycan dilinin, Azərbaycan səsinin beynəlxalq aləmdə tanınmasından ötürü ölkə başçısı tərəfindən imzalanan ən böyük sərəncamlardan biri. Məhz bu ilin
2019-cu ilin Azərbaycanda Nəsim ilinin elan olunmasıdır. Azərbaycan sözünə, Azərbaycan incəsənətinə, Azərbaycan muğamına böyük dəyər verilməsi bu il öz əksini tapacaq. Bu günlər Beynəlxalq Mətbuat Mərkəzində keçirilən Nəsim ilinin 600 ili ilə bağlı, Özbəkistandan gələn qonaqlarımızla bağlı gözəl tədbir oldu. Bu tədbirlər silsilə şəkilində Azərbaycanımızın yəqin ki, bölgələrində öz əksini tapacaq. Bizim Azərbaycanımızın 54 kənd rayonunda, o cümlədən Naxçıvan Muxtar Respublikasında yəqin ki, biraz da qlobal şəkil alıb bu digər ölkələrdə fəaliyyət göstərən xarici əlaqələr yaratdığımız, diasporanın yaratdığı əlaqələrdə öz əksini tapacaq. Mübarəkdir. Çox təşəkkür edirəm, Mübariz müəllim, minnətdaram sizə. Və dəyərli tamaşaçılar, bir mövzumuz var, bugünkü mövzumuz. Kim onun doğru, düzgün cavabını versə, əlbəttə yenə bizim, deməli, xüsusi, demək, o uduşun qalibi olacaq və bizim, demək, 200 manat məbləğində bizim uduşun qalibi olacaq. Dörd şey var ki, onlar insanı 5-də dəvət edir. Hansılardır? O, bu cür suala, bizim bu suala kim düzgün cavab versə, 200 manat uduşun, mükafatın qalibi olacaq. Uduşun yox, daha doğrusu mükafatın. Və elə qonaqlarımız da desə, fərqi yoxdur, qonaqlarımız da desə, əlbəttə biz bu qalibin, hər bir kəs mükafatın qalibi olacaq. Siz desə düzgün çıxmaz, elə bilərlər buradan bizə deyirsiz, deyirik, qoy tamaşaçılar desin. Yox, heç kəs deməz, çünki biz bu mövzunu elə siz ortaya nəzərdə tutduq ki, hər dəfə çalışırıq ki, arada, bax, belə bir mövzu ilə müraciət eləyək, kim düzgün var, bizim həmin mükafatın qalibçisi olanlar da olub. Və yenə də belə bir mövzu ilə dəyərli tamaşaçıların, həm də onların fikirləri bizim üçün maraqlıdır ki, görək kim dəqiq, düzgün cavab verəcək. Bax belə, mən bilirəm ki, Mübariz müəllim, onu da deyim ki, tamaşaçılarımız daha yaxından Mübariz müəllim haqqında düzdür. Yetərincə, əlbəttə, bizim mediamız, Azərbaycanda olan bizim yazıçılar birliyi, eləcə də jurnalistlər birliyi, bütün jurnalistlər, qələm əhli artıq Mübariz müəllimi lap yaxından tanıyırlar, bilirlər ki, artıq Mübariz müəllim yetərincə öz dəsti xətti ilə, qələmi ilə tanınan bir həm şair, həm də jurnalistdir. Onu da deyim ki, deməli, Özbək və Səfələmirəmsə, siz Kərkük, deməli, antologiyasına daxil olmuşam, bəli. Bir sıra ölkələrin antologiyasında mənim şeirlərim. Hətta, öz səsinizdən. Bəli, həm də mənim şeirlərimi Özbək dilinə tərcümə ediblər. Özbək ötən illəri Özbəkistanın tanımış alimləri mənim 5-6 şeirimi Özbək dilinə tərcümə edib, onlardan da biri Özbək dostuma namə oldu, ona görə təşəkkürlərimi bildiriblər. Yəqin ki, Özbəkistana dəvət almışam inşallah. İnşallah. Mən elə gəlir ki, Mübariz müəllim, elə ilk dəfə, bax, bu anda, bu məqamda, bəlkə bir şeirinizi də eşirək. Başla, deyək şeirimi. Nələr çəkdiyimi kim bilir axı? Nələr çəkdiyimi kim bilir axı? Ürəyim yandıqca gözüm ağlayır. Bəlkə gözlərimin vardır günahı. Bəlkə ümidini sənə bağlayır. Silməyə tələsmə göz yaşlarını. Bəlkə ürəyindən siləsən məni. Bəs necə unudum baxışlarını? Sonra da günahkar biləsən məni. Gəl səni gizlədim göz bəbəyimdə. Kipriyim qorusun səni göz təki. Gəl səni gizlədim mən ürəyimdə. Bil ki, təkcə sənsən, sən qəlbimdəki. Bil ki, təkcə sənsən, sən qəlbimdəki.
Yəqin ki, sizin qəlbinizdə nə ola bilər bu dəqiqə, bu anda, bu məqamda sizin ən sevdiyiniz evlatlarınız, nəvələriniz də yəqin ki, var. Maşallah. Yalnız o ola bilər, onlara məhəbbətiniz ola bilər. Və çox təşəkkür edirəm, Mübariz müəllim. Və dəyərli tamaşaçılar, bizim telefon nömrəmiz 510-38-06-dır. Həmin telefonla bizim dəyərli qonaqlarımızla da birbaşa əlaqədə ola bilərsiniz. Telefon yarada bilərsiniz, öz ürək sözlərinizi deyə bilərsiniz. Çünki bugünkü qonaqlarım düzdür, biri şair, biri də gözəl səsə sahib olan bizim Azərbaycan xalqımızın, hamımızın sevimlisi, bizim səxavət məkanı cənnət olsun, səxavət Məmmədovun davamçısı, onun qardaşı, hamımızın sevdiyimiz Firuz Səxavətdir. Bugün Firuz müəllim, o da Məmmədov familiyasını daşıya bilərdi, amma Səxavət adını daim Azərbaycanla bərabər elə Firuz müəllim də öz adı nə qədər çəkilirsə, elə Səxavət adı da, bax, elə gözəl anılaraq çəkilir. Firuz müəllim, həmişə sizi görəndə tək zahiri görünüşdən yox, həm də o səsiniz o qədər yaxındır, o qədər gözəl oxşarlıq, tam oxşarlıq var səs. Yəni, qardaş olanda nə olur ki, amma bəzən görürsünüz ki, səs başqa bir formadadır, amma sizin səsiniz olduqca yaxındır. Çox sağ olun, Dilşad xanım. Əvvəla mən də onu qeyd edirəm ki, salam edirəm Mübariz müəllimə. Onu da qeyd edirəm ki, mən də sizin bu verilişinizdə ikinci səfərdə oluram mən. Bir dəfə yazıda doğmuşdum. Üçüncü səfər. Üçüncü səfər, hə. Mən demişdim ki, bura bir dəfə də inşallah bir ansamblla gələrik. Amma elə, hər dəfə elə anlar alınır ki, vaxt baxımından biz ansamblı tam belə yığan bilirik, deyirik, yaxşı olsun. Amma gələcəm belə, çünki burada imkan var. Canınız sağ olsun, ansamblana gələr. Musiqi ilə yaxşı oxumaq üçün burada imkan var, sizin verilişinizdə çox gözəl şərait var. Ona görə inşallah gələcəm. Yəni, təşəkkür edirəm dəvətinizə görə. Həqiqətən də həm də bu gözəl, bayaq siz qeyd elədiniz, bir yazın gözəlliyi, baharın gözəlliyi, fəsillərin hamısı gözəldir. Amma bahar xüsusi tərəvətdir ki, insanlarda bir canlanma yaradır, insanların ruhu təzələnir, arzular təzələnir. Qoy həmişə də insanlarımızın, millətimizin qəlbindəki arzular yaşıllaşsın, belə çin olsun, ən xoş arzular. Mən onu arzu verirəm. Amin. Və səxavətlə bağlı da dediniz, təbii ki, bu həmişə deyirəm, ona bu irsi olan bir şeydir. Yəni, qardaşım ona görə bu oxşarlıq var və mən elə başa düşürəm ki, yəni bu nə qədər ki, təbii ki, biz yaşayırıq Səxavət, bunu həmişə deyirəm, yenə də Səxavət elə sənətkardır ki, həmişə yadlarda qalalım. Səxavət Məmmədov artıq tarixə düşdü və qızıl hərflərlə yazıldı. Bir telefon bağlantımız var, ona cavab verək. Alo. Aleyküm. Əleykümə, axşamınız xeyir olsun. Bu verilişi təşkil edənə, sizin narahat edən Lənkəran milli qəhrəman atasıdır, şahsa Mübariz müəllimi. Sizi hamısı bu verilişlə təbrik edən Mübariz müəllim, uzaqda da olsam salamı çatdırıram. Allah sizə canı sağlığı versin. Sizin yazdığı şeirlər, yazdığı qələmlər həmişə ücə üçün, həmişə bir atalarımızın bir sözü var, deyir, arzun budur 100 il yaşa, ayaqların heç vaxtı dəyməsin daşa. Tütdüyü barmalar o qalamlar, heç vaxtı titrəməsin, qalamın yazsın birbaşa. Öpürəm sizi, təbrik edirəm. Çox təşəkkür edirik zəngə görə, minnətdarıq və elə reklam lap dəqiqəsində yenə də qapımızın düz astanasındadır. Reklama keçək, sonradan söhbətimizə davam etdirərik. Cihan çayları Şrilankanın ən yüksək bağ plantasiyalarından toplanmış çay yarpaqlarından hazırlanıb. Şrilankada emal olunub və qablaşdırılıb. Bu çayın ətri və dadı hər kəsi valeh edir. Cihan çaylarını bir dəfə içən hər zaman içmək istəyəcək. Bu çayların hər bir zövqə, hər kəsin ağız dadına uyğun müxtəlif çeşidləri var. Bergamot ətirli, qara, uzun və incə yarpaqlı cihan çaylarından siz də için və bu zövqü, bu dadı hiss edin. Bu etilə cəmhər.
Bəli, dəyərli tamaşaçılar, Şrilankanın istehsal etdiyi dağ plantasiyalarından yığılmış, əllə yığılmış və çox təbii formada qablaşdırılmış Cihan çayı hər bir mətbəxin şahıdır. Dəyərli xanımlar, gözəl xanımlar, evinizə qonaq gələndə Cihan çayından dəmləyin, qəşək bir samavar çay, yanında istədiyiniz bal, mürəbbələr, hamısı bizim Azərbaycanımızın mətbəxinə aiddir. Və Cihan çayının adam var çay dəmləyir, müxəq qatır, nə bilim mən kəhliyotu, ətir verici hansı bir nəsə qatır, amma Cihan çayına heç bir nəsə qatmayın. Qatqısız, təbii, qablaşdırılmış bu Cihan çayı demək olar ki, insanda gözəl bir əhval-ruhiyyə yaradır. Elə ki gördünüz, yorulmuşsunuz, şeir yazırsınız Mübariz müəllim. Firuz müəllim, gördünüz ki, yorulmuşsunuz, toydan gəlirsiniz, məclisdən gəlirsiniz. Bir fincan Cihan çayını için gözəl bir əhval rüya ilə oturun. Üzdən, gözdən təbəssüm əskik olmur. Mənim dəyərli tamaşaçılarım, bax belə Cihan çayını için ki, bax həmişə insan güləndə onun ömrü uzanır. Ondan əhval-ruhiyyə də gözəl olur, ətrafdakı insanlara da müsbət enerji verir, orada ancaq pozitivlik olur. Bəli, Cihan çayı bax bu deməkdir. Və dəyərli tamaşaçılar, bir daha telefon nömrəmizi xatırladıram, 513-8-06. Gözəl şair, jurnalist, bizim şair, publisist, jurnalistimiz, bizim hamımızın sevdiyi, gözəl, mənim ən çox sevdiyim bir insandır ki, Mübariz Süleymanlı və gözəl səsə sahib olan əməkdar artistimiz Firuz Səxavət. İstədiyiniz könlünüzdə nə keçir? Yəni, poeziya, musiqi ikisi bir yerdə bir vəhdət təşkil edir. İstədiyiniz anda zəng vurun, istədiyiniz mahnını istəyin və sualımızı da unutmayın. 200 manat mükafatın sahibi olmaq istəyən bizim bu suala düzgün olduğu kimi cavab versə, gəlsin bizdən gecənin sehri verilişinin 200 manat mükafatını da alsın. 4 şey var ki, insanı 5-də dəvət edir, aparır. Yəni, behişt hər adama nəsib olmur və ona da əməl eləmək lazımdır. Hansılardır? 4 şey var ki, 4. Onun adını düzgün desəniz, gəlin bizim mükafatı alın. Bax belə. Bax belə. Bir telefon bağlantımız var. Görək, bəlkə düzgün cavab verən oldu. Alo. Alo. Bəli, axşamınız xeyir olsun. Salam, axşamınız xeyir olsun. Özünüzü təqdim edin, zəhmət olmasın. Mən sizi ağlamla narahat edirəm. Buyurun. Qonaqlarınızı salamlayıram. Siz mənə baxsınız, salamlar. Onu görmək həmişə bizə xoşdur. Biz sizə bir İraq kimi deyim, nəsələdir, təklif kimi deyim, hər halda tamaşası təklifi daha çox sizin üçün qalinci olar ki, Firuz müəllimin adı yazılar ki, onda xanəndə yazılır. Birinci növbədə onu deyim ki, Firuz müəllim bizim sevimimiz, əməkdar artistimiz deyim, bir şey olaraq onu sizə gedirim. Onu da insanda bütün muğam ifasaların hər birisini biz xüsusi diqqət edirik, onları sevirik, onları sevə-sevə dinləyirik, izləyirik. Sizə də liderlərinizə olan minnətlarımızı bildirir ki, belə qonaqlar dəvət edirsiniz, belə maarifləndirici verilişlər təşkil etdiniz. Yəni, xanəndə səhv mi yazmışıq? Yox, mən üzr istəyirəm, xanəndə söz səhv mi yazmışıq? Xeyr, əməkdar artist, Respublikamızın əməkdar artist, onu təzə bilmək istəyirəm ki, əməkdar artist, xanəndə kimi deyil, mən olsun deyil. Yox, mən dedim əməkdar artist, əlbəttə birinci növbədə onu dedim. Buyurun, eşitirik sizi, nə istəyərdiniz, arzunuz nədir? Firuz müəllim, dediyim kimi, Respublikamızın əməkdarısı, mən onu bildirmək istəyirəm. Bir də ki, deyim ki, o qardaş qonağımızı salamlayıram.
musiqi bizim canımızdır, qanımızdır, muğam bizim ruhumuzdur. Əlbəttə. Bax, bu, bizi, bu ruhumuzu bizə yaşatdığınıza görə lidercəsinə minnətdarımdır. Siz hansı bir... Siz Bakıdan mı zəh vurursunuz? Ağdamdan. Ağdamdan. İnşallah o Qarabağda, o Ağdamın bütün bölgələrində inşallah Firuz Səxavətin o gözəl səsi bütün o Qarabağı bürüyəcək və mənim gözəl qardaşım, Ağdam əhlinə, bütün cəmaata, Qarabağlıların hər birinə qucaq dolu salamlarımı yetirirəm və salam deyirəm hər birinə. Əlbəttə Firuz müəllimin ifasında gözəl bir mahnı olacaq, amma mən Firuz müəllimi ilk öncə təqdim eləyəndə və deyəndə həmişə Firuz müəllimin adını çəkəndə mən deyirəm əməkdar artistimiz bunu dedim mən öncə onu dedim mənə elə gəlir ki yəqin o anda siz eşitməmişsiniz ola bilər və Firuz müəllim indi nə ifa eləyəcəksiniz? İndi mən bir gözəl bəstəyəm ağzı ifa eləmək istəyirəm inşallah yəni bayaq Bir dənə gözəl Əlvan müəllim mahnısını bayaq ifa elədim bizim gözəl unudulmaz şairimiz Mikayıl Müşfiqin sözlərinə musiqi Əlvan müəllimə elə bir mahnı ifa elədim bayaq. İndi də gözəl bir Adilə Qaraxan qızının mahnısı olmalıdır mən bilə. Yəni, o gəlməlidir, onu istəyirəm oxuyam. O da xalq mahnısı. Yəni bizim canımız, qanımız, bayaq tamaşasımız deyil həqiqətən də. Yəni milli musiqi, ümumiyyətcə nə bizim kökümüzdən gəlirsə, o da bizim isimizdən gəlir. Ağdama keyif gəlirsiniz. Təbii. Hansı kəndi? İndi hal-hazırda bizim Ağdamın belə deyək də, mərkəzi Quzanlı sayılır. Və orada Xındırıstan kəndi var, bizim orada yəni qohumlar bazım il var. Gidib gəlirəm tez-tez. Yəni o havanı... Amma indi də onu da qeyd edəm ki, indi bizim Ağdamımızın başçısı Vaqif müəllim çox gözəl bir kişidir, çox gözəl bir... Belə deyək də, rəhbərdir. O gələndən sonra inansız dəfələrlə həmin orada bizim muğam mərkəzinin açılışında bütün xanəndələr, Qarabağ xanəndələrin hamısı oradaydı, hamısını da öz dəvət eləmişdi. Yəni siz bu torpağın sənətkarısınız, gəlin burada da iştirak eləyək. Biz də hamı sevə-sevə getmişdik. İnşallah qarşıdan ulunların doğum günü deyəmə bilər? Bəli, aynen. O gəlir, onunla bağlı da tədbirlər var. Yəni ki, yenə gedəcəyik. İnşallah. Həmçə gələrdə həmçə dəvət edir. İnşallah. İnşallah. Yəqin ki, hər bir kəsin özünün doğulub boya başa çatdığı o eloba, o çıngıllı, daşlı, kəsəhli yolları, o buz bulaqları, çayı, meşəsindir, aran yeri də var, pərqi yoxdur. Hətta o istidən belə örgəniblər də, indi aran yerinin cəmaatda hər bir insanın öz doğulub boya başa çatdığı o eloba onun üçün ən doğma əzizdir. Ümumiyyətlə bizim bütöv Azərbaycan o heç bizim vətənimizdir, amma hər kəs o doğulub boya başa çatdığı yer onu heç nəvəz eləyə bilməz. Və inşallah da elə hər ikiniz o doğulub boya başa çatdığınız o elimizə, obamıza inşallah, inşallah gözəl bir formada qələbə ilə dönəcək və biz o bayrağımızı bax orada sancacaq. Zamanıdır, bəli. Zamanı, bəli. Buyurun elə isə, gözəl sizin ifanızda bir mahnı eşitək. Sana dönerim sana Sangı yayrı
Çayları Şri Lanka'nın ən yüksək dağ plantasiyalarından toplanmış çay yarpaqlarından hazırlanıb. Şri Lanka'da emal olunub və qablaşdırılıb. Bu çayın ətri və dadı hər kəsi valeh edir. Cihan çaylarını bir dəfə içən hər zaman içmək istəyəcək. Bu çayların hər bir zövqə, hər kəsin ağız dadına uyğun müxtəlif çeşidləri var. Bergamot ətirli, qara, uzun və incə yarpaqlı cihan çaylarından siz də için və bu zövqü, bu dadı hiss edin. Bəli, dəyərli tamaşaçılar, Şri Lankanın istehsal etdiyi dağ plantasiyalarının əl ilə yığılmış, çox təbii formada qablaşdırılmış cihan çayı bütün Azərbaycanımızın mətbəxlərinin şahıdır desəm, səhv eləmirəm. Çünki cihan çayını hər bir kəs alır, aparır, gözəl əhval rüyası olmaq üçün, misal üçün Mübariz müəllim götürür, şeir yazır cihan çayını, için ki, o gözəl əhval rüyasız da olsun. Siz toydan gəlirsiniz, cihan çayını için ki, doğrudan cihan çayı içirsiniz? Yox, gərək üçün. Gərək, bax. Gərək üçün. Bitər. Bugündən bitər. Yəndən sonra gərək üçün, mütləq. Çox doğrudan. Bax, axşamdan dəmləyirsiniz. Səhər bəzi çaylarda çöküntülər olur.
Görürsünüz, elə bir lil kimi yığılır, amma bu çayda olmur. Bu çayda yoxdur. Çəkinti yoxdur. Yox, çox gözəl və dadı, ətri də gözəldir. Ona görə istədiyiniz bir qonaq gələndə belə gözəl bir formada bir çay dəmləyib süfrəyə gətirmək çox gözəldir. Səhərdən biraz narahatam, çünki bugün saçıma rəng qoydurdum ki, daha gözəl olum, amma rəngi heç xoşuma gəlmir, özüm-özümə baxdıqca deyirəm ki, baxmayın. Hə, güya bugün indi qonaqlarım üçün də bir ayrı gözəl bir saç düzümündən çıxmaq istədim, amma alınmadı. Belə, Mübariz müəllim, söz və musiqi. Bəli. Bilirik ki, vəhdət təşkilidir. Bəli, sözsüz. Bax, əlinizə o xəyallara dalırsınız. Bəzən əlinizə, bax, elə Cihan çayı qarşınızda bir qələm götürüb, könlünüz birdən elə bir xəyallara dalanda götürür bir şeir yazırsınız. Şeir elə belə yazılmır ki. Bəli. Şeir gərək harasa gedirsiniz, bir xəyallara dalırsınız, bir hansısa bir bölgəyə gedəndə təbiətin şıltaqlığından mı, körpələrə baxırsınız, nə bilim, o qədər gözəl şeylərə baxandan sonra o şeir gəlir və yazırsınız. Bax, o anda ən çox şeir sizdə o təb gəlir, nə vaxt gəlir? Mən jurnalistəm, bilirsiniz ki, jurnalist həmişə təbli olur. Çünki sözlə işləyən adamım. Sözdə hörmətlə yanaşmaq, sözü sızğalamağı bacarıram. Çünki mən sözün içində yaşayıram. Mənim günüm elə 24 saat sözün içindədir. Poetik fikirlər, şeirlərin yaranmasına da səbəb sözsüz ki, sözün mənə simsar, mənə məhrəm olmasıdır ki, onlardan vəhdət təşkil edib, bax, qeyd etdiyim kimi və şeirlər doğulur. Şeirlərin hər biri, bilirsiniz ki, bir övlad kimi doğulur. Şeirlərin yaranma vaxtı yoxdur. Gecə də ola bilər, necə insanlar dünyaya gəlir, istənilən saatda yarana bilər. Hətta yol gedəndə, hansısa bir qatarda olanda, təyyarədə olanda yarana bilər. Sözü sevmək lazımdır. Sözə hörmətlə yanaşmaq lazımdır. Sözlə rəftarı düzgün qurmaq lazımdır. Mən bugün Azərbaycan nəşriyyatına getdim. Orada bir 15-20 dəqiqə yaxın şair dostlarımla orada görüşdüm. Həm də sizin tanıdığınız Oxtay Rıza ilə, Adil Cəmil ilə, Ağa Cəfər Həsənli ilə, Ramiz Məmmədzadə ilə, bizim gözəl şairlərimizdən, Ağdamlı şairlərimizdən, Tahir Aydınoğlu ilə, Akif Cabbarlı ilə bugün nəşriyyatda oldum. Bilirsiniz ki, bugün Azərbaycanda Azərbaycanın milli qəhrəmanlarından biri Albert Agarunovun 50 illiyi idi. Yahudi icması orada iştirak edirdi. İsrailin Azərbaycandakı səfiri iştirak edirdi. Şəhidlər xiyabanında Şuşanın icra başçısı orada iştirak edirdi. Dişat xanım, söz müqəddəs bir varlıqdır. Söz haqqında danışanda gərək biraz ehtiyatla danışasan. Sözə yanaşanda sözlə rəftarı qurub, sözü simsar edib özünə yaxın gətirənə qədər gərək sən sözü sevdirməyi bacarasan. Sözü sevməsən, söz sənin sinənə otura bilməz, sənə yaxın ola bilməz. Elə. Və şiirlərin də yaranmasında, musiqinin də yaranmasında. Dostoyevski deyirdi ki, dünyanı gözəllik xilas edəcək. Düzdürmü? Dünyanı hansı gözəllik xilas edəcək? Sözdən yaranan gözəlliyi. Bəli, bütün bəşəriyyəti canlandıran, bəşəriyyətə gözəllik gətirən o Tanrının insanlara göndərdiyi Əlahəzrət sözün qüdrətindən bəhrələnib və bugün xalqımıza, dünyaya çatıb. Nə isə demək istəyirsiniz? Demək istəyirəm ki, deyəcəm, amma bu musiqi məni apardı, getdi. Deyirəm, elə bu musiqidə bəlkə bir şeir deyəsə, amma mən deyəcəm. Şeir deyim. Hə. Şeir, insan birinci özünə həmişə ünvanladığı söz mən kiməm olur. Bəli. Sən gələndə sevinmişdi çox adam. Sən gələndə sevinmişdi çox adam. Gedəndə kim ağlayacaq bəs səni? Ahirətə üz tutanda arxadan çağıracaq hansı doğma səs səni? Süleymana qalmayan bu dünyanı, Süleymanlı tərk edəcək, bu haqdır. Buna görə anlayanı,
duyanı saymamağın özü də bir günahdır. İnsan hesabat verməlidir də, həm sözünün, həm cəmiyyətin qarşısında. Mübariz Süleymanlının 30-a yaxın kitabı müəllifin ön sözünü yazıb. Və redaktor olmuşam. Və redaktor olubmuşsunuz. Və Mübariz Süleymanlı ondan çox, şeirinizin ondan çoxuna həm də mahnılar yazılır. Bəli, bəli. Həm də sizin öz səsinizdə olan şeir bu dəqiqə Qızıl Fonda Azərbaycan Televiziya və Radiosunda. Bəli, siz bildiyiniz kimi bizim ana televiziyamız Azərbaycan Dövlət Televiziyası və Azərbaycan Radiosunun 93 yaşı, Azərbaycan Televiziyasının 56 yaşı var və orada bir fond yerləşir. Bu fond Məcid Behbudovdan bəri, bizim 100 illiklərdən bəri, bəli, həmin o insanların səsləri, Xan Şüşkinin səsi oradadır. Yəni bizim tanıdığımız böyük sənətkarlarımızın, xanəndələrimizin səsi, o cümlədən də bizim böyük yazıçılarımızın, şairlərimizin, ədiblərimizin səsi Azərbaycanın Qızıl Fondunda, yəni radionun Qızıl Fondunda saxlanır və Azərbaycan radiosunda da bir redaksiya, Şəfəq xanımın rəhbərliyi ilə, Əli xanımın rəhbərliyi ilə redaksiyada da ədəbiyyat incəsənət redaksiyasında orada deməli şair öz səsində deyilən bir rubrika var, bir veriliş var, ora şairləri dəvət edirlər. Bəli, mənim də orada 12 dəqiqəlik 10 şeirim Azərbaycan radiosu. Orada çalışdığıma görə, orada həm də şeirlərimi sevdiklərinə görə o vaxtı məni həmin o sıraya daxil ediblər. Böyük uğurdur. Mən sizə müvəffəqiyyətlər arzulayıram. Arzu edirəm ki, həmişə səsiniz, sorağımız, bax elə belə gözəl gəlsin və sizin o qələminizdən çıxan o kitablar əlbəttə bizim oxucularımızın bir sevimli bir kitabına çevrilsin. Həyat, bilirsiniz, bayaq elə bir söz deyirdiniz ki, Süleymana qalmayan bu dünyanı Süleymanlı tərk edəcək. Və həyat onsuz hamı dünyaya gəlir, yuxu kimidir. Bəli, bəli. Hərənin bir tali ömrü var. Bəli. Amma həyatda yaşayan hamımız deyirik ki, kəş, dünən də dedim mən o sözü, kəş cavan olardım, kəş o illərə qaydardım, kəş ay Allah filan yaşda olardım. Yaş yaşın üstünə gəldikcə insanlarda kəşlər çoxalır. Bəli, hətta insan bilərəkdən və bilməyərəkdən etdiyi günahlar olur. Deyirsən ki, hərdən insan özünə qapananda, özünlə imtihan eləyəndə, öz-özünə sorğu-sual eləyəndə nəyi düz elədim, nəyi səhv elədim və əlinə Allahın dərgahını uzadır, deyir, ey gözəl Allahım, bilərəkdən və bilməyərəkdən etdiyim günahlarımı bağışla. Yəni, insan o günahını niyə bağışlatdırmaq istəyir, Allaha yalvarır? Çünki günah, bilməyərəkdən etdiyimiz günahlarımızı insan Allah bağışlayır. Amma bilərəkdən, deyir, bu fikrimi qoyub başqa fikrə keçirəm, deyir, insanın dostu və düşməni. Düşmən deyir, həmişə insanın düşmən. Pis cəhətini mütləq birinci qabardır və deyir, başlayır o, onun pis cəhətini ortalığa atır, başlayır orada, buradakı, misal üçün, o nə idi, o nə qeymdi, o nə musim, misal üçün, o nə danışdı, onun mənbəm, təhsili mi var, nə bilim, nəyi mi var, paxıldır. Çünki o pis düşməndir, istəmir o adamı, onun çalışır ki, insanlara pis formada başqasının gözündən onu küçülsün. Amma dost deyilən bir insan deyir, həmişə onun yaxşılığını, yaxşı cəhətini deyir. Yəni, insan da o yana gəlir, deyir, nə gözəl, bugün nə qəşək görünürsən, nə gözəl geyimin var, bu sənə nə gözəl yaraşır və evinə gedir. Deyir, maşallah, nə gözəl uyutun evin var, misal üçün, amma heç bəlkə də elə deyil. Bu, dost sözüdür. Bax, o bayaq dediyiniz qalmayan dünyada insan çalışmalıdır ki, bu dünya onsuz heç kimə qalmayacaq. Şairin sözünə mən misal gətirirəm ki, çalışmaq lazımdır ki, həyatda kaşlar olmasın. Və insan yaşadığı bu zamanda, bu dövrdə hər dəqiqə, hər anın bir hökmü var. Heç olmasa dostlar ətrafda çox olsun.
kaş niyə bu yaşda oldum, elə o yaşında öz gözəlliyi var, amma qalmır bu müvəqqəti dünyada, yaxşılıq elə. Pisliyindən əl çəksən, paxıl kimdir? Bəli, bəli. Paxıl o adamdır ki, Firuz müəllim, elə hamımızın həyatda rast gəldiyimiz insanlar da var, üzləşdiyimiz. Paxıl insan, iç dünyası düzgün olmayan insan paxıldır. Bəli, paxıldan yaxşılıq gözləmək. Dilşad xanım, sağlam təfəkkürlü insanlar paxıl ola bilməz. İnsanın zəkası, düşüncəsi sağlamdırsa, ondan paxıllığı gözləməyin. Xalqını sevən paxıl ola bilməz. Mən dünyanı gəzən insanam, yəqin özünüz bilirsiniz ki, jurnalistikanın gözəlliyi ondadır ki, jurnalist gəzir, dünyanı gəzir dolanır. Və Azərbaycanı qarış-qarış gəzmişəm. Həm də insanları tanıyır. Və insanları tanıyıram. Ölkədə baş verən, bu 30 ildə baş verən bütün ictimai-siyasi proseslərdə, yəni mən xəbərlərdə çalışdığıma görə onları daha yaxından sezmişəm və insanların xarakterin bir psixolog kimi yaxşı öyrənmişəm. Bir baxışdan bilirsiniz ki, bu kimdir? Bir baxışdan, əlbəttə. Bir baxışdan öyrənmişəm. Onu və insanları tanımaq lazımdır, insanları bilmək lazımdır. Bugün Qarabağdan danışırıq, Qarabağ haqqında fikirlərimizi hər yerdə. Bugün Azərbaycanın apardığı ən gözəl işlərdən biri də Qarabağ haqqında geniş təbliğat vasitələrinin qurulmasıdır. Mən vətəndir şeirim var, vaxtıdırsa deyim, yoxsa hələ... Deyin, vaxtıdır, bir telefonumuza cavab verin. Cavab verin, buyurun. Alo. Alo, salam edəkün. Əleyküm əsalam, gecəniz. Dilşad xanım, təşəkkür edəyim, həmşə olduğu kimi yenə də büyünəri gözəl insanları dəvət eləmişdir. Çox təşəkkür. Bizim gözəl xanəndəmiz Səxavət bəyin yadigarı Firiz bəyi, həmsinin mənim həm yerli Mübariz bəyi dəvət eləmişsiniz. Mübariz bəyin rəhməti əsası gözəl insan idi. Çox gözəl insan idi, anası Dilşad xanım da. Ona görə də elə gözəl insanlarda belə gözəl həmşə güləriyiz. Ona bizim fəxrimizdir Mübariz müəllim. Mübariz müəllim həmşə bizim Lənkəranın işsizlik əzabəsinin fəxri olurdu həmşə. İndi bizim fəxrimizdir. Yəni ki, onu dünyaya gətirən eşq olsun onların, Allah ruhları şad eləsin. Amin. Dilşad xanımın da, Arxan əminin də. Belə gözəl insanlar elə, belə gözəl də Mübariz kimi şairi, publisti olar da. Mən çox təşəkkür edirəm, Dilşad xanım. Siz bizi, bir gözəl şairimizi həm də bütün Azərbaycana tanıtırdınız. Onsuz da Mübariz bəyi bütün Azərbaycana tanıyır. Bizi bilərdir ki, ATV-də Azərbaycan radiosində çalışır. Yəni ki, demək istəyirəm ki, mən çox sevindim. Təşəkkür edirəm və xahiş edirəm ki, belə gözəl şairimizi, bizim fəxrimizi tez-tez dəvət edin. Yəni onu digər kanallar da mənə xahiş edərdim ki, ana televiziyamızdə çalışan bir insanı, ana televiziyamızda, radiomuzda uzun illər xidmət göstərən, oy, ana dövlət tərəfindən məndən gələ müşahidə. Çox sağ olun, deyəsən, telefon bağlantısı kəsildi. Çox sağ olun, minnətdaram, bəli, Azərbaycanımızın söhbət ondan getmir ki, televiziyada, radioda çalışmaq, hamı çalışır, minlərlə insanlar çalışır. Amma minlərlə insanın içərisinin xüsusi o qaymaqlar həmişə üzə çıxır. Əlbəttə, Mübariz müəllim də həmin qaymaqlardan biridir, Mübariz Süleymanlı. Hamı çox sevirik. Həmi çox belə savadı ilə, qələmi ilə, hələ zamanında, bəlkə də mən o vaxt bilmirdim mən o vaxt çalışanda, Mübariz mənim də gənc bir, belə yaraşıqlı bir gənc idi. Mən də... İllər, illər. Və onda heç mən bilmirdim, siz şeir yazırsınız. Xəbərlər qoymur da, əlbəttə yazır. Mən şeiri köpək yaşından yazmışam. Mən iqtisadiyyatdaydım, amma sonradan siz indi o zamanda Mübariz Süleymanlı öz o xəbərlərdə o 3 dəqiqə, 5 dəqiqə xəbərinlə artıq tanınırdı ki, bu söz... Bu xəbər Mübariz Süleymanlındır. Təşəkkür edirəm, Dilşad xanım. Təşəkkür. Çox sevindim, mən də bugün sizi gördüm. Şadam, sizi görməyə, Firuz müəllim görməyə şadam, bizim Kəmalə xanım Mikayəzadəni görməyə şadam, mənim dostlarımdır, qələmdaşlarımdır. Və sözsüz ki, bilirəm, bayaq zəng vuran
Azərbaycanın milli qəhrəmanı Ələkbər müəllim də, milli qəhrəman atası Ələkbər müəllimə də təşəkkür edirəm. İndi zəng vuran yoldaşa da təşəkkür edirəm. Azərbaycan dövləti, Azərbaycan dili zəngin olduğu kimi dövləti də qədimdir. Dilimizin tarixi də böyükdür. Bəli, bəli. Dilimizə yanaşmalar da böyükdür, dilimiz haqqında. Və Mübariz müəllim, indi sizin vətən şeiri gələndə həmişə telefon bağlantısı yaranır. Yenə bir telefon bağlantısından sonra o vətən şeirini mütləq sizdən dinləyək. Alo. Alo. Bəli, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Axşamınız xeyir, özünüzü təqdim edin zəhmət olmasa. Azaddır. Buyurun, Azad bəy. Mən sizin qonaqlarınızı da salamlayıram. Hər sizin Mübariz müəllimdə, Feruz müəllimdə. Və sizə də öz təşəkkürümüzü bildirişi belə bu cür bir şey hazırlamışsınız. Bu cür bütün orada zəhmət gedənlər hər bizim birinin öz təşəkkürümüzü bildirir. Haradan zəhmət vurursunuz, Azad bəy? Bakıda. Bakının özündə mi yaşayırsınız? Nə gözəl, özündə mi yaşayırsınız? Elə Salonçuda yaşayırız. Hansı bölgədənsiniz? Biz əsrimiz Ağdamlar. Ay, nə gözəl. Mən bildim də səsindən ki, Ağdamlıdır. Ağdamlardır. Ağdama gedirsiniz mi? Bəli, bəli. Gedirik istirahat haqlarımıza, işləm, hələ qədər məhzərətdə gedirik, gəzirik, əlbəttə ki. Bizim doğma dixanımız özümüz. İnşallah, inşallah həmişə gedər gələcəyik. Çox təşəkkür edirəm, var olasınız. Allah sizi qorusun. Telefon zənginə görə də təşəkkür edirik. Və bizim əlbəttə Qarabağlılar bu dəqiqə mənə elə gəlir ki, yox, həqiqətən belədir. Hamısı ekran qarşısında bu dəqiqə fikirləşirlər ki, ay Dilşad, sən az danış, qoy Firuz müəllim oxusun. Hə, yox, Qarabağlıların fikrini deyirəm ki, indi deyirlər ki, şeirə qulaq asırlar, asacaqlar. Yəni, Qarabağlılar bu dəqiqə deyir, ay Allah, Firuz görən nə oxuyacaq Firuz müəllim? Bax, o qədər sizi sevirlər, Allah sizi qorusun. Vətən şeirinizi dinləyək. Böyük məmuriyyətlə. Azərbaycan doğrudan böyük bir tarixi vətənimizdir. Və Azərbaycan haqqında, dilimiz haqqında danışanda onun vətəndaşlığını da hiss eləmək bacarmalısan. Bu dünyada yaşamaqdan doymadım. Bu həyatın fəlsəfəsi vətəndir. Əyilmədim, saxtalığa uymadım. Ömrün günün xoş nəğməsi vətəndir. Ruhum qoca, sözüm uca, gözüm tox. Zamanında deyiləsi sözüm çox, məhdahlığa, yaltaqlığa üzüm yox, ürəyimin hər kəlməsi vətəndir. Vətən ana, vətən torpaq, vətən daş. Parçalanıb vətənimiz vətəndaş. Vətən sizə necə deyim vətəndaş? Vətəninin daşı olan vətəndir. Mübarizəm, doğulandan şahidəm. Dəyişməyib, dönməz olub əqidəm. Yurdum üçün, torpaq üçün şəhidəm. Vətən üçün şəhid olan vətəndir. Vətən üçün şəhid olmağı bacarmaq lazımdır. Vətən üçün, vətənin torpağını sevməyi bacarmaqdır. Vətəni həmişə qorumaq lazımdır. Bilirsiniz ki, vətən sərhəddən başlayır. Azərbaycan bu günləri üzləşdiyi, qeyd etdiyimiz kimi bu problemləri həll eləməlidir və eləyəcəkdir. Çünki bu Azərbaycan xalqının həm həyat tərzinə, həm sözünə, həm tarixinə bir zədə kimidir. Çox bəli. Doğru dediniz. Bir ölkənin, bir hansısa bir ölkənin, əgər bir ordusu varsa, demək o vətən odur. O ölkədir. Bəli, bəli. O ölkənin, deməli, sülh sevər, deyirlər sülh sevər, biraz onu mən qəbul eləmirəm, bilirsiniz nəyə görə? Sülh sevər, əlbəttə kim müharibi istəyər, amma bir ölkədə daim sülh olarsa onun ordusu olmaz. Ordu olan varsa,
Deməli, o, əlbəttə biz süd sevərik, amma ordumuz da var, vətəni olanın ordusu olur və şəhid də verir, şəhidinlə vətən tanınır. Mən Azərbaycan tamaşaçılarını, Azərbaycan oxucularını, Azərbaycan xalqını, bax bu gözəl bir verilişin elə bir vaxta getməsi ilə alqışlayıram ki, bugün mən bilirəm ki, dünyada bütün dünyaya səfərlənən Azərbaycanlılar bu verilişi izləyir. Çünki mənim dostlarım çoxdur, dünya ölkələrində çoxdur dostlarım. Və mən hansı ölkədə oluram, olum, Azərbaycan dili haqqında, Azərbaycanın zəngin folkloru, mədəniyyəti, incəsənəti, tarixi haqqında öz bildiklərimi məcburən bilməyənlərə də çatdırmalıyam. Bu, hər birimizin vətəndaşlıq borcudur. Bizim hər birimizin tutduğumuz mövqeydən, tutduğumuz vəzifədən asılı olmayaraq, biz Azərbaycançılığı dünyada tədbiq eləməliyik. Bu bizim vətəndaşlıq borcumuzdur. Qaldı ki, sizin bir verilişinizə bu veriliş qoy uzun ömürlü olsun, Dirşad xanım. Siz özünüz də mütəxəssissiniz, Kəmalə xanım da özü də mütəxəssis. Bu, jurnalistikanın gözəlliklərindən odur ki, jurnalistikanın əsaslarını öyrəndikcə, daha dərinliyə getdikcə, jurnalistika insanlara çox şey öyrədə bilir. Mən, bilirsiniz ki, deyiləsi sözlər çoxdur. Görürsünüz, nə gözəl məqamında verildi səs. Bəli. Bəli. Əhsən. Deyin, ama elə bir gözəl mahniyə bir şeydə deyin. Vətən haqqında bilməyəcəm, əzbər bilməyəcəm, ona gərək baxam, axtaram. Əlbəttə. Və Firuz müəllim, bu gözəl səsdən sonra Firuz müəllimin o gözəl ifası elə bir yerinə düşür. Bir ağrıya, bir yarıya bir məlhəm olar. Yəni, söhbət olmadıq, soxuyaq. Əlbəttə, olar, niyə olmuşsun? Yox, biz elə çox gözəl, mən bayaqdan qulağa salam, çünki danışan insanın yanında mən ən çox dinləməyə daha çox, yəni, ona üstünlük verirəm. Amma onu qeyd eləmək kimi, bayaq, Mübariz müəllim sözdən, söz ilindən, Nəsim kimi şairdən danışdı. Yəni, bu il həqiqətən də Azərbaycanda Nəsim ildir. Bəli, Cənab Prezident belə bir fərman imzalayıb ki, bizim, yəni, bu il 2019-cu il Nəsim ildir. Yəni, ölkə daxilində və ölkə xaricində Nəsiminin çox gözəl tədbirləri keçirilir Nəsimi. Mart ayında da mən onu qeyd eləmək istəyirəm ki, mart ayında da bizim Milli Kitabxananın direktoru Kərim müəllim bizə müraciət eləmişdi. Bir tədbir vardı Türkiyədə, Ankarada və İstanbulda Nəsim ili ilə bağlı. Və orada çox gözəl iki tədbir Ankarada oldu, biri də İstanbulda oldu. Orada da gözəl, yəni açılışlar oldu, çıxışlar elədi. Biz də Nəsiminin qəzəlləri, Nəsiminin mahnılarından, yəni gözəl bir tədbirlər keçdi orada. Mən yəni demək istəyirəm ki, həqiqətən də yəni sözün çox önəmi var. Azərbaycan həm musiqidə, həm ümumiyyətcə belə bizim xalqımız, Azərbaycan xalqımız nə qədər var? Biz sözə də önəm veririk, musiqiyə də önəm veririk və istedadlı xalqıq. Yəni ümumiyyətcə söz sözü gətirir də, bu vətən, torpaq, bunun hamısı insanın içindən, duyğundan bir haldır. Mən arzu edirəm ki, istəyir Nəsim olsun, istəyir Xaqan olsun, istəyir Nizam olsun, gözəl şairlərimizin nədir bu gözəl onlara həsr olmuş verilişlərimizi biz tazirdə oxuyur, biz Şuşadan qeyd eləyək, biz Ağdamdan qeyd eləyək, nə bilir, Laçından, Qubadlıdan, ümumiyyətcə vətənimizin bütövlüyü olsun, oradan qeyd eləyək, onda da hər şey öz yerə tapacaq onda, o zaman. Mən bilmirəm, siz indi növbədə hansı mahnı oxuyacaqsınız, amma bilmirəm, o indi sizin repertuarınızda, repertuarınızda var mı? Bəlkə Qarabağı oxuyasınız, əgər mümkünsə, bilmirəm, ha, istəsəniz, bəlkə. Qarabağı, bir az, müəllim bir tənə şiir desin, yəqin ki, olas. Yox, reklama yaxınlaşırıq. Onda reklam olsun sonra? Yox, oxuyun, sonra reklama keçək, sonra müəllim şiir deyəcək. Onu mən gərək deyəm də, o da görmək.
Cihan çayları Şrilankanın ən yüksək dağ plantasiyalarından toplanmış çay yarpaqlarından hazırlanıb. Şrilankada emal olunub və qablaşdırılıb. Bu çayın ətri və dadı hər kəsi valeh edir. Cihan çaylarını bir dəfə içən hər zaman içmək istəyəcək. Bu çayların hər bir zövqə, hər kəsin ağız dadına uyğun müxtəlif çeşidləri var. Bergamot ətirli, qara, uzun və incə yarpaqlı cihan çaylarından siz də için və bu zövqü, bu dadı hiss edin. Bəli, dəyərli tamaşaçılar, Şrilankanın istehsal etdiyi dağ plantasiyalarından yığılmış, yəni Hindistanın o gözəl dağlarından yığılmış, əl ilə yığılmış, bax bu Cihan çayı çox gözəl ətrə sahibdir, dəyərli tamaşaçılar. Cihan çayı təbii qablaşdırılıb. Bütün mətbəxlərin şahıdır. Cihan çayı için ki, sizin üz gözünüzdən heç vaxt o gülüş əskik olmasın, dəyərli tamaşaçılar. Cihan çayı elə belə çay deyil. Cihan çayını hətta axşamla dəmləsəniz, səhər də ondan istifadə edə bilərsiniz. Heç bir zərəri yoxdur, heç bir qatqısı yoxdur. Təbii, qablaşdırılmış, gözəl cihan çayından dəmləyin için. Elə biz də qonaqlarımıza cihan çayı əlbəttə vermişik və gələn verilişdə mütləq Mübariz müəllim, Firuz müəllim bizə hər həftə göndərirlər cihan çayını xüsusi paketdə. Hər bir gələn qonağımıza biz cihan çayını hədiyyə veririk. Amma eybi yoxdur. Biz indi sizə bu cihan çayını biraz gecikdiririk ki, gələn dəfə yenə gələsiniz. Çünki cihan çayını içən bizim verilişdə mütləq yenidən bir də verilişimizin qonağı olur. Mübariz gözəl, gözəl. Hə, biz ona görə ilk dəfə belə çayı istəmirik ki, onu qonağın hədiyyəsini verəndə, yəni deyir ki, bir dəhə gəlmə. Amma biz o hədiyyəni vermirik ki, siz tez-tez gələsiniz. İnşallah, inşallah. Çünki verilişimizin gözəl qonaqları olur həmişə və doğrudan da sizin kimi qonaqlar olanda adam heç bilmir 2 saat necə gəlib keçir. Valla, bax indi o Qarabağ oxudunuz, inanın sizin bax o seygah və o yerdə nə bilim, insanın o deyirlər, loru dildə, elə kəhçi dilində qoy deyim, bir tərəfini bəlkə də kəssələr, insan hiss eləməz ki, mənim tutaq ki, hansısa bir qolum ağrıyır, nə bilim, canım ağrıyır. Bax, onu hiss eləməz. Allah sizi uzun ömür, can sağlığı versin. O, bizim yaralı yerimizdir, Qarabağ. Bəli, ümumiyyətlə, Azərbaycanın yaralı yeridir. İnşallah, inşallah, biz elə bu gözəl üçrəkli bayrağımızı, bax, o Qarabağda əlbəttə sizin kimi gözəl bir səsə sahib olan insanların elə Qarabağ mahnısı ilə gedəcəyi orada, bütün Azərbaycan orada, bizim ər yiğidlərimiz, bax, o meydanda cıdır düzündə at oynadacaq, qız gəlinlərimiz orada, qara zurnanın altında, bax, elə nəhrə çalxıyana bax. Elçi gedənə bax, toy bir saat, nə bilim, saç asana bax, gözəl orada buğlama eləyənə bax. Ən gözəl, elə gənclərimizin toy da bax elə orada qurulacaq inşallah. İnşallah. İnşallah, inşallah. Siz çox gözəl deyirsiniz. Həqiqətən bizim milli musiqimizin çox yəni, önəmli tərəfləri var, yəni marş tərəfləri var ki, o musiqi, o musiqinin bəli, bəli, o musiqinin sayəsində bir ordu bütün bir ölkəni məhv edə bilər. İnşallah da bizim İnşallah. Çox gözəl ordumuz var, ordumuzun köməyi ilə siz deyirəm, igid olanlarımız o heyratının sədaları altında, bəli, uverturanın sədaları altında. Bayrağımız inşallah Şuşadan çıxacaq. İnşallah, inşallah. Bir gözəl telefon günlərdə orada keçirək inşallah. İnşallah, mütləq. Bir telefon bağlantımız var. Alo. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Kiminlə danışırsın? Necəsiniz, Dilşad xanım? Çox təşəkkür edirəm. Siz necəsiniz? Sizi təbrik edirik. Bu verilişinizi həmişə zəng edirik. Sizi həmişə dinləyirik, sizi izləyirik. Bugünkü qonaq burası da salamlayıram. Mübariz müəllimi və mənim çox əziz qardaşım olan Firuz müəllimi.
hamınızı təbrik edirəm. Bu veriliş uzun ömürlü olsun. Firuz müəllim bizim Azərbaycan xalqı üçün çox dəyərli bir insandır. Bizim səxavət yadigarımızdır. Və bizim çox canımız, ciyərimiz, qardaşımızdır. Allah ona da ömür versin, sizlərə də ömür versin. Həmişə belə insanları çıxardım. Biz də bu musiqi həvəskarları görək, onlardan ləzzət alaq. Çox təşəkkür edirəm. Özünüzü təqdim edin, zəhmət olmasa. Kiminlə danışın? Adım bəylərdir, məni bütün musiqi aləmi tanıyır. Hamını salamlayıram bir də. Çox sağ olun, çox təşəkkür edirik bəylər müəllim, var olasınız, Allah sizi qorusun, minnətdarıq, əlbəttə gözəl, dəyərli sənətkarlarımıza qiymət verəndə sizin kimi dəyərli tamaşaçılar. Bəylər qardaşımız gözəl, İnşallah Füzuli bölgəsindən deyik, burada yara var. Özü də düz deyil, bütün sənətkarların dostudur, tək mənim yox. Nə gözəl, Allah. Musiqi sevərdir yəni. Elə bəylər müəllimi də elə Füzuli rayonunda elə boyata, boya başa çatan bütün Füzulilər də elə buradan salamlayırıq. Var olun, ümumiyyətlə bütün Azərbaycanımızı salamlayırıq. Bəli. Və əlbəttə bizim gözəl, dəyərli iki bugün qonağımız var. Jurnalist, publisist, şair Mübariz Süleymanlı və əməkdar artistimiz gözəl səsə sahib olan əlbəttə Səxavət müəllimin ümumiyyətlə Qarabağımız deyə də biz Səxavət Məmmədovu gözümüz önünə gətiririk, rəhmətli ruhu məkanı cənnət olsun və onun bugün adını yaşadan, səsinin davamçısı, onun sənətini yaşadan Firuz Səxavəti gözümüz önünə gətiririk, Arif Babayevi gözümüz önünə gətiririk, Xan Şurinskini gözümüz önünə gətiririk. Qarabağımızın, ümumiyyətlə Qarabağda o qədər gözəl ecazkar səsi sahib olan insanlar var ki, bəli, Qədir Rüstəmov, bəli, var olun, Allah sizi qorusun və bu yerdə mən deyirəm, bəlkə bir şeir deyəsiniz. Elə bu şeirdən sonra da Firuz Səxavət gözəl bir mahnı ifa eləsin. Bir ana şeirin deyim. Nə gözəl, buyurun. Mərhum anam Dilşadın əziz xatirəsinə yazdığım şeirdir. Bəli, dünyasını dəyişən bütün analarının məkanı cənnət olsun. Yaşayanlara da uzun ömür, can sağlığı arzulayaq və bütün anaların qarşısında baş əyirik. Analar ölməzdir. Ay ana, könülləri oxşamağı bacardın, ocaqlarda közün qalıb ay ana. Bir ləyaqət heykəli tək ucaldın, dilimizdə sözün qalıb ay ana. Saçlarına düşən dəni görmüşəm, başın üstdən ötən səni görmüşəm, bal yuxumda hər an səni görmüşəm. Xəyalımda izin qalıb, ay ana. Nə qədər ki sağdır mənim canım da, ruhun gəzir gecə gündüz yanımda, yada sallam səni çətin anımda, səndən mənə dözüm qalıb, ay ana. Sən var ikən sevincimdən coşardım, ən keçilməz zirvələri aşardım, hər laylana həzin nəğmə qoşardım. Çözülməyən sözüm qalıb ay ana. Ömrüm günüm yaman olub sərtindi, nəsindi. Ömrüm günüm yaman olub nəsindi. Sorağını hardan alım bəsindi, əsən mehlər bəlkə sənin səsindi. Qapılarda gözüm qalıb ay ana. Qapılarda gözüm qalıb ay ana. Analar qarşısında, adı ana sözü qarşısında mən baş əyirəm, bir mehriban nəfəsli məhəbbətində kim deyər xəsisdir ana ürəyi, xeyr tükənməyən səxavətində üfüksüz dənizdir ana ürəyi, səndən zaman zaman uzaqda gəzsə, aranda dolaşıb yaylaqda gəzsə, sazaqda, bürküdə, boranda gəzsə, demək ki, sənsizdir, ana ürəyi. Dəysə ayağına bir çayır daşı, göynəyər ananın qəlbinin başı, yıxılsan, yaranı yuyar gözyaşı, billurdan təmizdir ana ürəyi. Analar o qədər müqəddəsdir ki, elə cənnət anaların ayağı altında elə belə demirlər. Mən. Analarımızın, atalarımızın
qədərini zamanında bilməliyik, bilmək lazımdır. Sonra ki, peşmançılıq fayda verməz. Ana o qədər müqəddəs ki, bəzən anaları atanlar var, ananı incidən var. Valideyn yaşdaşanda onun o qulluğunda durmurlar çoxları. Bəli. Axı onlar sizi necə, əziz tamaşaçılar, mən inanmıram ki, elə bir evlad olsun, ana o körpəni zülümlə böyüdür və sonra özü qocalır, böyütdüyü gecə gündüzünü qatmış, o gecə gündüz olmur, bir-birinə qarışır, yuxusuz gecələrlə böyüdür və sonra o əziyyət çəkdiyi evlad, rax sizlərin, bizim dəyərli tamaşaçılarımızın hamısından üzr istəyirəm, eləsi var, nankor çıxır. Onun o əziyyətinə dözmür, aparırlar, atırlar qocalar evinə. Bəli. Elə eləsi var, qocalar evinə də atmır, baxmır, nə su verir, nə çörək verir, nə əyini, başını, nə, bax, belə evlatlar da var. Amma yenə də anaları mən qarşısında, anadır qarşısında baş əyirəm. Bütün analara mənim canım qurban olsun. Və bu anda bir telefon zəngimiz var. Alo. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Salam Dişat xanım, verilişinizi salamlayıram. Əleykümə salam. Deməli, Mübariz Süleymanlı mənim yaxın dostumdur. Dayandır müəllim. Çox sevdiyim bir şairdir, gözəl insandır. Və Firuz müəllim tanıyır məni, indi yadında qalmışam, qalmamışam, bilmirəm. Dayandır müəllim. Qulaq səslə bir yerdə işləyirəm, yəni o tanıyır. Salamlayıram, hər ikisi gözəl sənətkardır, hər ikisi öpürəm, mənim öpürəm. Sevdiyim insanlardır. Və istəsəniz, mənə suala cavab verərəm. Buyurun. Deməli, Dişat xanım, başlayır məsələn mərifətdən, bir şəriətdən. Yəni, şəriət ümumi bir məfhumdur. Allahın varlığı dərk edilir və sonra başlayır təriqət. Təriqətdə isə bir baş ağıllıdır, iki baş daha ağıllıdır. Və üçüncü gəlir mərifət ki, insan artıq kamilləşmə dövrünə keçir. Və mərifətdən sonra həqiqət dərk edilir ki, həqiqət də Allahın varlığıdır, planlardır. Mən çox təşəkkür edirəm, çox gözəl bir fikir söylətiniz, amma verilişimizin sonuna az qaldığıma görə mən məcburam bunu açıqlayım. Düzdür, sizin fikriniz də haradasa uyğundur, amma dəqiqliyi ilə deyəcəm, dörd şey var ki, onlar insanı beşdə dəvət edir, aparır. Müsibəti gizlətmək, sədəqəni gizli vermək, valideynə yaxşılıq etmək və həddindən artıq çox formada La ilahə illallah demək. Müsibəti gizlətmək ona görədir ki, insanların düşməni olur. Bəli. İnsanın bir pis anını deyəndə düşmən sevinir. Sevinir, ona istifadə edir. Ona görə onu deməmək lazımdır. Yəni ki, sədəqəni verən adam deyir, sağ əli verən sol əli verməməlidir. İnsan nə isə kiməsə bir yaxşılıq eləyəndə əlbəttə başqası bilməməlidir. Bilməməlidir. Sədəqə verirsən, sən Allah yolunda verirsən ki, ey gözəl Allahım, sənin yolunda bir körpənin qarnını doydurdum, bir imkansıza, bir qocaya baş çəkdim, biri ona bir bazarlıq elədim və onu əlbəttə bir də valideynə yaxşılıq eləmək. Üçüncü budur, müəllim, mənim gözəl qardaşım. Valideynə yaxşılıq eləmək də düzdür, hamımız yaxşılıq eləyirik, amma elə bir an olur ki, o valideynə hər adam dözmür onun o qocalıq anında ona qulluq eləməkdir, tutaq ki, Allah uzaq edəsin, yataqda qalır, onu qaldırmaq, onun bəli qulluğunda durmaq. Hər adam bunun axıra qədər davam eləyə bilmir. Bu həqiqətdir. Yəni, kim nə deyir desin, bu həqiqətdir. Bir də yəni, Allahımızı sevməliyik hər gün. Allah sözünü biz çox təəssüf ki, dara düşəndə deyir, ay Allah bunu belə elə, ay Allah onu elə elə. Amma hər dəqiqə Allahın varlığına inanmalıyıq və ona söykənməliyik, bəli. La ilahə illallah sözdə dilimizdən düşməməlidir.
İnşallah bugündən etibarən biz hər dəfə belə bir mövzu qoyacağıq. Hər dəfə də bizim düzgün cavab verən bizim doğrudan da mükafatımızın sahibi olacaq. Və Səxavət müəllim. Feyruz müəllim. Mən deyirəm ki, elə Səxavət müəllim elə günü bu gündə yaşayır. Mən sizdən üzr istəyirəm. Çünki o adı siz Məmmədov yox, Səxavət ləqəbini götürmüsünüz. Hətta kim mənə elə gəlir ki, sizə Səxavət belə deyə çaşaraq desə də o qəbuldur. Çünki o elə bir addır ki, o yaşayır. O cür insanlarımız ölmür, bizim şəhidlərimiz necə ən yüksək zirvədə olur və ölmür, onlar əbədi olaraq yaşayır, tarix durduqca onlar yaşayır. O cür də bizim gözəl sənətkarlarımız, o cür Səxavət Məmmədov kimi insanlarımız. Mən sağollaşım, sonda gözəl musiqi ilə dəyərli tamaşaçılarımıza bir sağol deyək. Bax belə, dəyərli tamaşaçılar, həftəmizin 4 günü, bax beləcə, həftə sonu başa çatdı. Sabah 5-ci günüdür, cümə günüdür. Ən gözəl bir gündür. Mən sizə yalnız uzun ömür, can sağlığı arzulayıram. Allah sizin pənahınızda dursun, Allah qorusun, hər birinizi xata bələlərdən uzaq olasınız. Birinci gün yenidən görüşmək ümidi ilə Allah amanında qalın. Buyurun. Kızıl dağları, dağları, beni heyran etti kızıl dağları.